Kayseri's number one. I love Kayseri with all my heart. I love Kayseri with all my heart. Bravo! Bravo! Uşaqlar, bu günləri, yəqin ki bu günləri nə gün olduğunu siz bilirsiniz. Demək ehtiyac yoxdur. Bu günləri Davudun ad günüdür. Ona görə demək inanıram ki, Davud da, necə sən canım? Tulay salam. Səlami. Salam mələk. Davud. Uşaqlar səni təbrik eləmək istəyirlər. Təbrik eləsin nəyin ad gününü? Tab, bu nə gündür Davud? Ad nə gündür bu günləri? Bilmirəm. Uşaqlar, bu nə gündür? Davud günü. Nə demək lazımdır? Hə, yaxşı. Bir də ad gününü mübarək. Ad gününü mübarək. Ad gününü mübarək. My heart beats for Galatasaray. Bir iki. Davud, necə yumruxursan, göstər. Göstər yumruğu Davud, yumruğu vur. Kəllən, kəllən. Nə vururum? Tez, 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 tez. Tez, tez, tez. Benim. Başlıq da olma, nə uçak? Jim ilə jim. Ya Davud döyüşmək istəyirsən Davud?